Bunlarda son vaxtlar torpaq sevgisi möhkəm yaranır bu məmurlarda. Bunlar əl çəkmirlər. Hər şeyləri var. Hər şey var, hər şeylər var. Bunlar istəyirlər ki, kimin nə qədər varsa onu dağılsınlar, onu tiksinlər. Onların fikirləncə olur ki, biz burada dağılsınlar, o bizə ziyan dəyəcək. Biz buranı dağılsınlar, biz də dəyər dəyəməzdən verək, bura çıxaq gedək. Belə bir şey üsullarla istifadə olunur, son vaxtlar belə üsullarla istifadə olunur. Səbail rayonu Badamdar qəsəbəsi 2-ci yaşayış massivi EV137-də yaşayan sakinlər bildirirlər ki, onların mənzilinə çox yaxın məsafədə, hətta bəzi hissələrdə mənzil divarlarına bitişik olaraq yeni 3 mərtəbəli obyekt tikilir. Tikilinin qeyri yaşayış sahəsi olacağı güman edilir, bu da vətəndaşları daha çox narahat edir. Onların sözlərinə görə bu tikili onlardan əlavə 2 qonşunun da narazılığına səbəb olub və birlikdə dəfələrlə aidiyyatı qurumlara məsələ ilə bağlı müraciətlər ünvanlasalar da nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Yoldaşım uşaqlar həmişə bu evdə yaşayır. Və bu bizim, mənim şəxsi, yəni bizim divarımızdır. Və burada göründüyü kimi həmin divara kolon qaldırmaqla, birbaşa həmin divara kolon qaldırmaqla bu özü iş görür və bunu biz dayandıra bilmirik. Göründüyü kimi bu da yolun ağzıdır, Səbail rayonudur. Burada bir başçı gündə bəkədə 2 dəfə keçir. Hamısı bütün orqanları bilir. Bax, bu əlimizdəki sənədlərlə də ki, elə bir idarə, elə bir müəssisəli bir nazirlik qalmayıb ki, biz ona müvəllət edilmiş. Amma buna baxmayaraq, bizim şikayətlərə baxılmış. 3 qonşu şikayət vermiş, heç bir şikayətimizə baxılmış. Və biz burada, o tərəfdə bizim balkondur, balkonda da düz balkonun içində heç yaranmasının bir 5 santidə ara məsafəsi yoxdur. Birbaşa divara bərkidməyə. 3 mərtəbə tikiləcək bura. Fövqəladə Hallar Nazirliyinə, Bakı Şəhər İcra Hakimiyyətinə, Səbail rayon İcra Hakimiyyətinə, Bakı Şəhər Tikinti Şəhər Salma və Arxitektura Komitəsinə, Prezident aparatına və həm telegramlarla, həm də Respublikalarla, Bakı Şəhər Nazirliyinə dəfələrlə yüzlü xidmətə zəyinlər etmişik və izahatlar yazmışıq. Və heç bir onun bəhrəsi olmuyor. 2 yıldır təzdən başladı. 2 yıldır təzdən başladılar, təzdən dikirlər. Güya icra hakimiyyətinə yerinə zəng vurur, güya bunlar bizi veriblər məhkəməyə. Məhkəməyə verir ki, deyir qardaş, məhkəmə biz çağırmayır. Bir dənə görsən ki, məhkəmə icrası gəlir ki, sizə 525 manat ilə siz bunlara mani olursunuz. Buna demək sizə olmaz bu daha şey. Biz cinayət məsələsi olarız. Amma biz nə cinayət törətmişik? Biz həm suçlu, biz həm günahkar, həm suçlu deyə bilərsə belə bir şey var. Bizi hər yanda günahkar hesab edirlər. Üç qonşunun bizim bugün əziz günlərdə ancaq işimiz, gücümüz bunlarla mübarizə aparmaqdır. Heç bir şeydən ayrıla bilmirik. Səbail icra hakimiyyəti deyir ki, cua Səbail icra hakimiyyəti qərarını ləğv eləmişmiş. Həmən qərarı güya bunlar veriblər ləğv elətdirdir. Amma hələ olmaqla qərar olmalıdır. Məhkəmə onu hansısıyla qərar ləğv elə bilər. Məhkəmə buna nətərlə rəy verə bilər. Mən ona başa düşmürəm. Bu neft quyusunun üstündə o ev tikməyə hansı məhkəmə qərar verə bilər? Bizim də savadımız var. Biz də insanıq. Bu belə bir anlaşılmazlıq mən belə şey görməmişəm. Yəni, o bizim başımıza gəlir. 2 ildir biz bundan mübarizə aparırıq. Yoldaşım ilə danışan idi, bu evin sahibəsiyəm. Yoldaşım o qanuni tərəflərini izah elədi. Mən də bir-iki nüanslara toxunmaq istəyirəm. Birincisi, onu demək istəyirəm ki, Prezidentimizin şəhər salma ilə bağlı qanunlu qərarları var. Orada nədən ibarətdir? Görürsünüz, şəhərdə ümumi həyətləri, o italyan tipli həyətlər sökülür və gözəl, yeni, fərahlı evlər tikilir. Düzdürmü, qızım? Amma bizim bu həyət evinin böyründə tikilən bu ev tam onun əksidir. Elə bir kitab kvartalı tikilir də burada. Mən sizi tamam başqa bir bu tavuğu tərəflərinə çatdırmaq istəyirəm, qızım. Bura qeyri-yaşayış bir yer olacaq.
Səsli küyü öz yerində qeyri-etik göstərirəm. Bax, bir də zəhmət olmasa çəkin. Bu bizim ikinci mərtəbəmizdir, qızımın evidir. Bax, nə dərəcə düzgün olacaq? Bir metrədən də az deyil məsafə balkona. Birinci, bunun təhlükəsizliyi. İkincisi, nəyə görə bu balkondan kimsə durub mənim evimin içinə baxmalıdır? İndi yuxarı çəkin, zəhmət olmasa. Bu da bizim üçüncü mərtəbəmizdir. Oradan da həmçinin. Mən dünənlən qızım balkona çıxmamışam. Çünki bu damın üstündə 7-8 fəhlə işləyir. Biz ora paltar sərməliyəm, toz torpağı da qoyuram qırağa. Bəs sabahlarım o balkondan dayanıb baxan adamlar mənim evimin içində niyə baxmalıdır? Bura kitab məhəlləsi zaddır bəyə. Mən həyət evində ona görə yaşayıram ki, mənim divarımın dibində heç kim olmasın. Niyə mən divanımı birləşik olmalıdır? Elə gedib hökumət evində yaşayıram da, elə deyil qızım. Həyət, hələ bu yuxarıya can tikilsə, həyətin havasızlığı o da bir ayrı bir nüans. Nüanslar çoxdur. Qonşuluq deyə biz düşmənçiliyi istəmirik. Qonşuluqla mehriban olmaq lazımdır. Qonşu gəlib bir razılıq almalıdır. Bir metrə kənar, iki metrə kənardan tikilməlidir. Bunları qoyuruq qırağa, hələ o bizim sırada olan tərəfi deyirəm, ha qızım? Yaxşı, oranı da tikdi filan, bunlarla razılaşdı. Bəs bu tərəf 3 metrə uzunluğu, 3 metrə bu uzunluqda 3 mərtəbə niyə tikməlisən? Düz mənim dibə-dib pəncərəmin böyrü deyil qızım. Düz baxan tərəf. Deməli, burada bir havalandırma yeridir. Görürsünüz, qabağa alınıb. Yuxarıda da üçüncü mərtəbədə oradan qıraqdan çəkə bilsəz, onun, bax, elə pəncərələri var. Düz onun pəncərənin önündən tikir divan. Bir şey olar, qızım. Sən mən pəncərəmi açıram və divar, burun-buruna divar. Bu harda görünür? Niyə görə bu şəhər salma? Prezident sizə gözəl bir səlahiyyət verib də, düzdür, şəhəri gözəlləşdirin. Da çirkinləşdirin demir ki, sən gəlib bu layihəyə necə peçat vurub icazə vermişsən görmədən, qonşunun haqqını tapdalayaraq, necə? Bu hər gün cəzalanan məmurlar var. Bunlar bəyən fikirləşir ki, biz yan qaçacaq bu cəzalanmadan. Yəni, bizim istədiyimizi eləyə bilərik. Elə deyil. Hər gün biz alqışlayırıq prezidentimizin özünü, necə deyərlər, idarə edə bilməyən məmurların cəzalandırılmasını görürük biz və alqışlayırıq. Olmaz belə bir şeylər. Niyə görə biz Azərbaycan vətəndaşı haqlarımızı, hüquqlarımızı bilirik və tapdalanmağını da istəmirik. Bir tədbir görülməsini də istəyirik. Xanım, bilmirsiniz burada nə nəzərdə tutulub tikin? Qeyri otel. Otel olmasın qızım, qeyri yaşayış sahəsidir. Bəli. İstənilən kimi restoran tipli də olar. Restoran tipli ola bilər, otel ola bilər, ofis ola bilər. Yəni burada mən heç o arenda götürən insanı da qınamayacağam. Da o istəyər ki, pəncərəsini açsın, baxsın həyətə. Düz deyilmi qızım? Amma belə olmaz axı, bura yaşayış yeridir. Siz inarsız, mən demək istəmirəm, bizim yaxınlıqda bir restoran var idi. Gecə saat 2-də səsdən yata bilmirik. Belə olmaz. Yəni, eləsinlər, biz də razıyıq, insanlar pul qazanır filan. Amma bunlar biraz yaşayış yerinə azca kənarda olmalıdır ki, heç kimi narahat eləməsin. Qəti təminat tədbirlərinin görülməsinə dair ərizə verib. Bu ərizə verib ora. O da bizə ərizə harda, haranındır? Bir dəqiqə. Bu, demək, bir İnci xanım verir ora. Feyzullayeva, demək, İnci Feyzullayeva Kamil qızı. Verir, verir. Bu torpağın yiyəsidir. Bu torpağın yiyəsidir. Yiyəsidir. Amma biz onu görməmişik. Bu verir oran. Müvəqqəti. Burada da bizdən 21 şampalatlı adamdan verir. Gör, o işi görə bilmir. Verir başına. Şampalatlı işin də yiyəsi şampal olub. Biz əvvəl bunun rəhbəri gələn şampal olub. Şampal da burada əsas figura deyil. Burada əsas bu qədər çox yüksək Çinli məmurdur, bunu da özümüz bilirik, amma bura gəlmədiyinə, görmədiyinə görə biz onu deyə bilmərik ki, o deyilir. Və bizə də deyirlər ki, gedin, neyin istəyirik, biz onu tikəcəyik. Və faxt da görürsün, tikirlər. Onu tikirlər, bir qoya biz şikayətlər verməklə heç bir şeyə nail ola bilmirik. Prezidentə müraciət etmişik və biz onu da deyirəm ki, bu da alıcı adam da tanır demək ki, bu qədər prezidentin bu işləri var. Biz ona bu işlərində ona da vaxt ayırması, valla biz özümüz tanırıq bu barədə ki, belə bir məmurların özbaşınalığına görə bunlarda son vaxtlar torpaq sevgisi möhkəm yaranıb bu məmurlarda. Bunlar əl çəkmirlər. Hər şeyləri var. Hər şey var. Hər şeylər var. Bunlar istəyirlər ki, həm kimin nə qədər varsa onu dağılsınlar, onu tiksinlər. Onların fikirləncə olsun ki, biz burada dağılsın,
O bizə ziyan dəyəcək. Biz buranı dağla, dağılsınlar, biz də dəyər dəyməzdən verək, bura çak edək. Belə bir şey üsullarla istifadə olunur, son vaxtlar belə üsullarla istifadə olunur. 4 gün bundan qabaq təzədən başlayıblar, bu boyda çox sürətlə də işə qoydular, ikinci mərtəbəni qoydular. Bax, belə gedirlər. Bunlar da ki, görünəndə görsənirlər, bir də görsən ki, gəlirlər, komanda yerəm, gəlirlər. Tez təhlükəşi görüb çıxıyorlar. Bunlara göstəriş verilir ki, tez çıxınlar edin, tez işləyin. Bunlar görsün, biz görürüz, dişəyin məsələn, biz bunu hakim deyir ki, o tikisin də deyir, gözləyin də deyir, tikisin də, sonra deyir, verərsiniz, ərzə verərsiniz, bunu sökdürərik. Biz qərar çıxara sökərsiniz. Belə baxsam, atmaca üsküq oyunlara gedir. Hakim deyir, qərar verir, deyir ki, orada mən tikintiyə ərzə verməmişəm ki. O deyir ki, icazə verilmiş güya tikintiyə. Bu xanım, demək, gör, biz ona mani oluruq, biz yox, ona Şahmar buna mani olur. Bu mani olmaqla, gör, Şahmarı kənarlaşdı, amma işində, əslində işin yiyəsi Şahmardır. Bu da çünki o bizlə danışdırıb aparırmışam. Gör, onu kənarlaşdırır, başqa adamı qoyur. Çünki Şahmarla biz razıqa gəlmişdik ki, burada nə olsun, nə olsun, ətər olsun, şey olsun, biraz qonşu kimi razıqa gəlmişdik. Tipə həmən razıqa qaçmaqdan ötürü, bizlə rastlaşmamızı qurur, deyir ki, mən orada yoxam, mən orada kəraşdırılır. Məhkəmə ilə müradət eləmişik, bununla bağlı dayandırsın, dedir ki, baxacaq, biz baxılmazdan, hətta bizim qərarı almağa ərizəmizi qəbul eləmirdi, telegram ilə görülmüşük. Postuna göndərmişik, 3 dəfə ərizəni göndərmişik ki, bizim üstündən bir ərizəmiz hakimə çalsın. Orada nə aşağıda qəbul edirlər, nə belə, nə elektron, nə heç birisini qəbul edirlər. Birbaşa, yenə poçtla vurduq ki, birbaşa alsın, hakim özü alsın, hələ ərzənin alınmasının xəbəri yoxdur, şikayətin alınmasının xəbəri yoxdur. Məsələ ilə bağlı Şəhərsalma və Arxitektura Komitəsinin mətbuat katibi Ramiz İdrisoğlu ilə əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab verilmədi.